Azərbaycandakı rejim apartheid rejimini də qabaqlayıb. Cənubi Afrikanın əfsanəvi lideri Nelson Mandela'nın ömürlük həbs cəzasına məhkum edilməsi və 27 ildən artıq həbsdə qalması haqda çoxumuz məlumatlıyıq. Nelson Mandela'nın vətəni Cənubi Afrikada 1948-1994-cü illər arasında hakimiyyətdə olmuş apartheid rejimi açıq-aşkar irqçi rejim idi. Yerli əhalini əksər hüquqlardan məhrum etmişdi. Afrikalılar heç bir dövlət orqanına seçilə bilməzdi. Onları hətta vətəndaşlıqdan da məhrum edirdilər. Belə bir şəraitdə Nelson Mandela rejimə qarşı itaatsizlik kampaniyasına başlatdı. Amma apartheid rejiminin Nelson Mandela'nın uzun müddətli həbs etdirmə məhkəmələri 50-ci illərdə nəticə vermədi. İngilis müstəqil məhkəmə ənənələrinə istinad edən Cənubi Afrika məhkəmələri Nelson Mandela'nın dinc mübarizə apardığını nəzərə alaraq ona qarşı irəli sürülən ittihamları rədd etdi. Düzdür, 60-cı illərdə Mandela həbs edilərək ömürlük cəza aldı, amma bu o zaman oldu ki, o şüurlu şəkildə apartheid rejiminə qarşı silahlı savaşı başlamışdı və bunu açıqca bəyan edirdi. İndi isə bizim məhkəmələri xatırlayaq. Talih Bağırzadəyə, İlqar Məmmədov və Tofiq Yaqubluya, Nidaçı Gənclərə, Pərviz Həşimliyə, Yadigar Sadıqlıya və onlarla digər siyasi məhbuslara qarşı irəli sürülən və məhkəmə hökmləri ilə təsdiq edilən absurd ittihamları yadımıza salaq. Bugün rejimin xidmətində olan məhkəmə daha bir absurd hökmə imza atdı. Ölkənin ən peşəkar seçki müşahidəçisi Anar Məmmədli seçki saxtakarlığını ifşa etdiyi üçün 5 il yarım, ona bu işdə yardım etmiş müavini Bəşir Süleymanlı isə 3 il yarım müddətində azadlıqdan məhrum edildi. Bu ölkədə bircə məhkəmə instansiyası, bircə hakim də qalmayıb ki, rejimin sifarişlərinə yox deyə bilsin. Rejim ölkədə məhkəmə sistemini elə ram edib ki, apartheid rejimi də bunlara həsəd aparardı. Əliyevlərin sülalə hakimiyyətindən bu xalq çox zərər gördü. Amma mənim fikrimcə, bu zərərlərin ən böyüyü xalqın mənəviyyatına vurulan zərbə və məhkəmə sisteminin məhv edilməsidir.